İngiliscə öyrənmə silsilə videolarımdan 4-cü mövzu, təkrar etməyin əhəmiyyəti. Ən sevdiyim mövzudur desəm, yalan olmaz əslində. Yəni də qeyd edəcəm, bizim ölkəmizə nəzər salanda görürük ki, bu günləri nədənsə insanlar ingiliscə öyrərməsə çox tələsirlər. Əsas səbəb məlumdur. Yəni hər kəs hər bir bacarığı tez və qısa müddətdə nail olmaq istəyir. Və bunda da bəzi kommersiya qurumlarının rolu böyükdür ki, onlar sizə şirinləşdirici, amma əslində bir uşaq dilədisə, keşək doğru olmayan vədlər verirlər, misal üçün 3 üç ay ingilis öyrənmə. Və mənzərə də adətən belədir ki, siz bir kursa müraciət edirsiniz, beginner səviyyəsi qutarır 20 günə, elementary səviyyəsi qutarır 1 aya, intermediate səviyyəsi qutarır ay yarma, intermediate səviyyəsi qutarır 2 aya və beləcə artıq sizə bir sertifikat verirlər ki, buyurun intermediate səviyyədəsiz. Sağ olun və biz 5 aya sizə ingilis öyrətdik. Amma nəticə nədir? Halsa bir işə müraciət edəndə, intervyudan keçəndə, xariciyə gedəndə, nə bilim Netflix-də 1000 saatlara baxanda görürsünüz ki, ingilis dilə sərarəmmət yoxdur sizdə. Yoldaşlar baxın, birinci qızıl qayda budur təkrarlılıqda. Kitab qurtarmaq, səviyyə qurtarmaq anlamına gəlmir. Təkrar bilənin anasıdır deyirlər. İstənilən bir idman növünə baxsanız görərsiniz ki, təkzə futbolda, basketbolda oyunçular bir-iki hərəkəti götürürlər və onu gündə 100 dəfə, 200 dəfə, 500 dəfə təkrar-təkrar edirlər. Bir golf oyunçusunun Əliyə biləcəyi yalnız bir hərəkət var. Doğru analiz edib, dəliyi tapıb və taxta ilə topu oraya daxil etmək. Və o təkcə o bir vuruşu swing deyir İngilislər gün ərzində 500 dəfədən çox təkrarlayırlar. Baxın, dil öyrənməsində belədir. Bacı uşaqlıqdan biz ona görə keyfiyyətli şəkildə dil öyrənmişik ki, eyni cizgi filmləri bəlkə 100 dəfələrlə baxmışıq. Eyni sözləri eşitmişik, eyni cümlələri eşitib təkrarlamışıq və nəticədə bunu məlumsəmişik. Deyilmi? Lakin bu günlərə baxaq görə siz bunu edirsinizmiz? Yox. Biz hər gün 50 dənə söz öyrənirik. Biz hər gün yeni tekstlər oxumaq istəyirik. Biz hər gün yeni videolara baxmaq istəyirik. Bəli, siz öyrənirsiniz əslində. Lakin mənim səbirsiniz. Deyilmi? Yəni bu cəhmi buna bənzəyir ki, hər hansısa bir bacarığı bilməklə onu etmək arasında tamamilə fərqli bir mənzərə çıxır ortaya. Yəni Məsəl üçün, mən bu günləri sürücülük kurslarına gedirəm. Bütün yol hərəkət qaydalarını nəzəri cəhtdən ezbərləyirəm. Sual: Bu məni sürücü edirmi? Əsla etmir. Mən yola çıxmaramsa, orada maşını sürmürəmsə, mən heç bir zaman sürücü olmayacam. Və hətta siz oturmuşsunuz bir Barcelona kimi məşhur bir futbol klubunun akademiyasında və futbol dərsləri alırsınız. Hər şey bilirsiniz nəzəri olaraq. Ötürmə necə olur, qapıya vuruş necə olur, küncdə zərbə necə olur, qayda qalın. Amma heç bir zaman sahəyə çıxıb futbol oynamırsınız bəbəsi zə futbolçu deyə bilərsinizmi? Bax təxmini bizim də bu günləri etdiyimiz budur ölkəmizdə. Biz çoxlu sözləri əzbərləyirik. Biz qrammatika haqqında düşünürük. Nəzəri olaraq bütün qrammatik mövzuları bilir. Hətta testə baxın. Buraxılış imtahanlarında, universitet imtahanlarında 25-ə 25 yazır tələbə. Laçın danışıq yoxdur söz çı danışıq öyrənməklə olmur. Mənməsməylə olur yolaşlar. Yəni intellektual olaraq hansısa məlumatı əzbərləmək o bacarığa gətirib çıxarmayacaqdır. Ona görə də tövsiyəm sizə çox sadədir. Gündə bir mətn götürüb 30 günə 30 fərqli mətn götürüb tez-baza öyrənməkdən əse bir mətn götürün. 30 gün ərzində onu hər gün dinləyin, danışın. Təkcə bunu bircə ay edin və nəticəsi özü də sizi təəccübləndirəcək yoldaşlar. Ona görə də bilmək lazımdır ki, dil öyrənərkən Çox öyrənmək əvəzinə dərində öyrənsəniz bu siz üçün daha faydalı olacaq. Bu qədər dostlar, 5-ci mövzumuzda real ingilis dili ilə kitab ingilis dili arasında fərqlər nədir? Onu mən sizə izah edəcəm. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.